Hər vaxtınız xeyir, dəyərlı seyircilər. Mən çıxışma başlamışdan əvvəl bir nəfərin xahişini istəyirdim yerinə yetirəm. Mən bir həftə 10 gün bundan əvvəl səhv eləməmişəm. Laft TV-də çıxış edəndə bizim böyük şairimiz Almaz İldırımdan bir misra demişdim. Sonra şərh vasitəsilə Adil adlı bir nəfər oğlan mənə müraciət elədi ki, o hansı kitabdadır və hansı necə deyirlər? nəşirdəndir, tapmaq istəyir görünür. Mən də onun xəşəri nətirən bir məsələni demək istəyirəm. Həmin o almaz yıldırımın şeiri bu kitabdadır. Baxın. İyigətlərə səsləniş, Almaz Yıldırım. Həmin şeirin də adı, deməli, üzr istəyirəm, Moskva adlanır. Ondan bir bəndini mən oxumaq istəyirdim sizə. Dir Moskva. Bir cəhənnəm, o sərsəri bir yığına. Körlər ancaq o qızıl məzbəhaya sığınan, saçdığı vəhşətlərin qurbanıdır bu körrə. Tanrı belə peşmandır rusu yaratdığına. Bir də balaca bir onu da oxuyum sizə. Hür ailə, hür həyat, hür insanlıq uğruna yox olsun atəşinlə vəhşi dinsiz Moskva. Bu mənim Almaz İldırım Moskva şeirindəndir. İndi başa pastirəm əsas çıxışımın Bir söz, əsas çıxışımda mən uzun müddət çıxış eləmirdim. Daha doğrusu, yenə şərhlər vasitəsilə mənə deyirlər ki, bütün müharibə dövründə mən nəyə görə çıxış eləmədim bu 44 gün ərzində. Bunun da öz səbəbləri var. Çünki açıq deyim, şübhəyə düşmüşdüm bəzi məsələlərdən. Məsələn, biz ayın sentyabrın 27-də müharibəyə başladıq. 1-ci gün, 2-ci gün, 3-cü gün mən fikir verdim, gördüm Şoyqudan heç bir səs-səmir çıxmır. Adətən Şoyqu müharibənin 3-cü, 4-cü gün öz etiraz səsinə bildirir, amma bu dəfə nəsə susdu. Amma halbu ki, müharibədən 7-8 ay əvvəl, 10 ay əvvəliyəvanda olmuşdu. O zaman demişdi ki, əgər Azərbaycan və Türkiyə öz etirazını bildirərsə, nəsə sənə hələ qorxu gələrlərsə, o zaman biz sizin yanındayız, yanınızdayıq. Bunu Ermənilər demişdi açıq aydın mesajla. Amma nəsa birdən-birə bu şoyğu susdu. İkincisi, ikinci səbəb. Bizim iktidarda oturanlarımız düz 43 gün, 44 gün demirəm, 43 gün gecə gündüz Rusiyanı necə deyirlər, çox böyük cəsarətlə tənqid eləyirdilər. Çox böyc cəsarətlə. Bu cəsarətdən mən şübhəyə düşdüm. Adətən bizdə belə cəsarət olmur. Yuxarıda oturanlar birbaşa Rusiyanı tənqid eləsindər. Məsələn, deyirdilər ki, Rusiya Ermənistana silah bağışlayır. Rusiya Ermənistanı silahlandırır. Rusiya Ermənistanı dəstəkləyir. Bunu bizim başda oturanlarımız deyirdilər. Mən də fikirləşirdim ki, nə oldu birdən bir 27 ildə biz heç vaxt Rusiyanı belə tənqid eləməmişik. Birdən birə biz başladıq açıq aydın deməyə ki, Rusiya Ermənistanı silahlandırır. Rus Ermasan silah bağışlayır, bizə satır. Bunu dedilər. Sonra məspər düşdüm Putin'in çox sakit özünü aparmasından ki, Azərbaycan suveren bir respublikadır. Mən onun işinə müdaxilə edə bilmərəm. Bax bu Putin'in sakit oturması, bizimkilərin belə ciddi cəhllə Moskvana, Rusiyanı tənqid eləməsi, Rusiyanın dövlət kanalları gecə gündüz bizi söyməsi, təhqir eləməsi Allahım sən məşəhəb salmışdın. Və şubəbə də çox gözlətmədi. İndi burada mən istəyirdim bir qədər izahat verim sizə. Dünyada çox böyük nəhəng siyasətçilər olublar. Məsələn deyək ki, düzdür, hər hərçənd də o qədər də məhəbbətim yoxdu o adam, Boutros Ghali, çünki Erməni kökənlidir. Peter Boutros Ghali, ondan sonra Margaret Thatcher, Madeleine Albright, Kissinger Keçincerdən digər də məsələn ki bu siyasət alamının ən nəhəng akolacısıdır. Çox böyük bir şəxsiyyət olub siyasət alamında. Bizdə də olub məsələn deyək ki Əlibəy Hüseynzadə, Məmmədəmən Rəsulzadə, Atatürk böyük şəxsiyyətlər olub siyasət alamında. Mən isə istəyirdim bu günlərin misal gətirəm Keçincərdən. Keçincərin belə bir kitabı var Diplomatiya. Mən istəyərdim o kitabı tapa boxuyasınız siz. Bu kitablar adətən Azərbaycan dilinə məndə deyəcəyim kitablar tərcümə olunmur. Bilirsiz nəyə görə tərcümə olunmur? Ki oxunulmasın. Bizim necə deyirlər? Yetişməkdə olan gənz nəsridir, orta nəsridir, bunları bilməsin. Bundan xəbər olmasın. İndi mən Mən bir məsələni deyim sizə. Mən həmişə deyirəm ki, rus məktəblərinə getməyin, amma rus dilini öyrənin. Məktəbə getməmək və dili öyrənmək bunlar başqa-başqa anlaşıldı. Rus məktəbinə getməyin, rus təhsil almayın, amma rus dilini öyrənin. Bu dili bilməliyik biz. Hamımız bilməliyik. Xüsusilə gətimətdə olan gəlmənsə bu dili bilməlidir. Deməli ki, Sincer belə bir həmay ağdını çəkdim kitabında deyir ki, müharibə taktikanı sevir. Taktik olmalı müharibədə. Bu vacib şərtdir. Manevrələr, hücumlar, hardan başlayım, necə başlayım bu olmalıdır. Bu müharibənin necə deyirlər, şərtlərindəndir. Amma qələbə konkretliyi sevir. Mən müharibəyə başladım, müharibəni burada bitirdim, ya qələbə qazandım və ya məğlub oldum. Bu bilinməlidir. Müharibət, yəni daha doğrusu qələbə konkretliyi sevir. Müharibə taktikanı qələbə konkretlik sevir. Natamam qələbə qələbə deyil. Bunu mən demirəm, bunu məndən çox, e, əvvəl çoxçuları deyiblər. Hətta bizim ərdən əvvəl Yuri Sezar da tutmuş, mən demim, mən bu iki cinjerə qədər. 3-cü müharibə dövründə siyasətlə qazanılan qələbə e, necədir, qələbə deyil. Müharibə dövründə siyasətlə qazanılan qələbə qələbə deyil. Çünki bu aldanışdır. Və nə zamansa bu aldanış bu qələbə geriyə reaksiya verə bilər. 4-cüsü diplomatiya yumşaq addılcı mövqe tutramışam. Həlin mövqe, yumşaq addılcı mövqe. Amma bizdə deməli ə, diplomatiya bitdi deyə müharibə başladı. Hərçənd mən 3 il də deyirdim ki, müharibə lazımdır, müharibə lazımdır. Bizim deputatlarımız deyirdilər ki, lazım gələrsə biz 300 il də danışğ apararız. Yenə mən yenidən qayıdıram 2 cinjerin dedikləri. O 4 misal gətirdim. Onun 3-üncüsünə İsrailin nəzdədirlər. Baş naziri Goldmeier öz kitabında deyib ki, həmin siyasət müharibə dövründə qazanılan siyasət eyni ilə həmin söz təkrarı 2 cinjerin dediyi sözü. Bu aldanışıtdı. Müharibə dövründə danışıqla, siyasətlə qazanılan qələbə qələbə deyil, aldanışdır. Əks tərəfin aldatmaq deməkdir. İnsan nə zamansə öz döyülməyini bağışlaya bilir. Yaddan çıxara bilir, unuda bilir, amma aldanmağını bağışlaya bilmir. İndi bizim müharibə getdi. Bilirsiniz, çox böyük qələbə əldilədik. Bu inkar olmaz bir qələbədir. Bunu deməliyik biz. Təsəvvür edin ki, biz bəlkə də hərb aləmində görünməmiş bir iş idi ki həmin Şuşa hündürlükdə yerləşir. Ora bizim əskərlərimiz, bəli, müzəffər ordumuz bıçaqla, süngü ilə, dırnaqla çıxdılar. Bu nəzəmandsa görünür hər kitablarında bu nəzərə alınmasıdır, yazılmasıdır bu barədə. Azərbaycan ordusunun belə qələbəsi. Çünki çox böyük bir maliyyət idi. Və heç kim bu maliyyətə deyə bilməsə heç nə. Çünki bu özümüz öz qüvvəmizlə, bacarığımızla gedib bunu aldıq. Hətta ehtiyac yerə məsələdə Yerevanə qədər gəlib çıxardı bizim ordumuz. Bu hər farsığında həqiqətən misilsiz bir qələbə idi. Və ikinci bir məsələdə hər farsığında görülməyən bir iş baş verdi. Biz döyüşdük. Türkiyə bizə mənəvi dəstək oldu. Ermənistan məğlub oldu, təslim olmadı, ya məğlub oldu bunu çoxlara qarışdırır məğlubiyyətlə təslimçilik başqa şeydir. Ermənistan məğlub oldu, Rusiyada oturdu. Bu da hər tarixində görünməyib. Nəyə, Nəyə görə mən özüm qələbiyyətini verməliyəm Rusiyaya? Nəyə görə? Təsəvvür edirsiniz ki, biz 42-43 gün necə deyirlər, bir gözümüz ağlayırdı, bir gözümüz gülürdü. Biz qələbə qazanırdıq. Gülürdük, onlar görək qələbə-qələbə ardıcıl gəlirdi. Amma ağlıyırdıq ki, şəhidlər veririk dilənlərə 3000 şəhid vermişik. O 3000 şəhid bizim 3000 Azərbaycanlı qızının qarımaşı deməkdir. Evdə qalmaçı deməkdir. Gəlinlər də var işlərində. Bilirsiniz, dul qalmaq da böyük ağrılıb problemdir. Allah bütün şəhidlərə rəhmət eləsin. Yaralılara Allah şəfa versin. Ordumuza da güc versin. Həmişə mən demişəm bunu. Amma nəyə görüm mən öz qələbəmi verməliyəm Rusaya? Bunu mən demirəm, bu da Rusdur bunu deyir sətim var belə bir alim MQ-nun professorudur. Elmlər doktoru. O deyir ki, Azərbaycan qələbəsini oğradılar Ukrayna. Həqiqətən mənim qələbəmi nə rus oğrama buldur. Və təsəvvür edin ki, biz 42-43 gün sevinirdik və Şuşa alındı. Biz hamımız düşdü euforiyə. Mən danışmırdım, çıxış eləmək istəmirdim, amma Şuşa alındıq günü mən özümü saxlaya bilmədim. Çıxış elədim sizi təbrik edirəm mənim xalqım. Elə bilirdim ki, ertəsi gün bir bilməm istə panakert deyim, yoxsa xan kəndi deyim. Elə bildim onu da Allah suyux biz. Amma səndimə bizə icazə vermişdilər. Şuşaya qədər ondan arxına gedə bilməzsiniz siz. Şuşaya qədər. Bu şön aldıq. Və deməli saat 2-də gecə imzalandı, 3-də qərarlaşdı. Nə oldu? Saat 4-də də, də camaat çıxdılar küçələrə ki, şənlənəlin. Bu bildim bu şənlənmək, nə şənlənməyidi. Əgər işğal ordusu giribsə mənim ərazimə, bu məcburən şənlənməyidi, yoxsa həqiqətən şənlənməyidi? Və həmin adamlar ki, bilirsiniz, komendant xadəm qurtarması 2 saat qalıb. Cəmaadı zorla tökdülər küçələrikə durun şənlənin. B mən belə başa düşdüm ki, həmin gündə koronavirusla müqavilə bağlanmışdı ki, sən toxunma, biz çıxaq biraz şənlənmək. Koronavirus geri çəkildi, o da məğlub olundu bir birgünlük. Və biz necədirə çıxdı küçələrə. Ertəsi günə məlum oldu ki, bura işğal ordusu gəlir. Biz hələ Sevindən tam ayrılmamışıq. Başa düşürsüz, sevinirdik ki, biz Şuşanı almışıq. Artıq Xam kəndinə gedirik biz. Yox, olmadı. Bizim qələbəmizi yenə dediyim kimi, bu hər tarixində görünməyən bir hadisə idi ki, mən döyüşürəm, türk mənə dəstək olur, erməni məğlub olur, rus gəlib oturur. Və təsəvvür eləyin ki, brigada gənə geri qaydıram. 28 apreli bizə zorla bayram elətdirdilər. Öz işğal günümüzü. 28 apreli biz şənlənənmisiz. Qəhrəman necə deyərlər 11-ci Qızıl Ordu gəldi bizi azad elədi. Kimlə azad eldi bizi, onu bilə bilmirəm mən. Və gəldi Azərbaycanı işğal elədi. Və sonra bunu abidə oluqatdıq biz 11-ci Qızıl Orduya. Sözdə abidəni uçurtduq. Səhv eləmişik. Bağışlayın səhv eləmişik bu da səfirlər onlar və mən heç şübhə etmirəm ki, nə zamansa gələcək və Qarabağda indi sülh məramlılara, işğal məramlı deyirlər. Onlar da abidə ucal ucalacadı. Rusun nə yəşi var mənim torpağımda? Heç yaddan çıxmaz. Bir dəfə söhbət oldu atamla. Atam dedi ki, belə millət olar öz işğal gününü bayram eləyir. Sonra biz müstəqil olduğundan söymədim ayata da desən heç vaxt bu 28 apreli biz baram eləməyəcək. Güldü dedi ki, hardan bilirsən? Bəlkə elə bir zaman gəldi ki, bundan pisini də baram elədiniz. Və o zaman atam dedi, o peyğəmbərə ana sözlər bu gün yerinə oldu. Rus ordusu gəldi, bizi işğal elədi. Məbbəminə deyirlər 1960-mı inanmıram. Və təsəvvür edirik ki, rus ordusunun bura gəlməsi ilə biz gələcək nəsillərə problem qoydu və qətidildikləri 300 texnika var. O 300 texnikadan zirehli tankdı, BT-dir, BMP-dir, bilmirəm nədir. Bunlar hamısı da özlərinə aparmıyəsidilər. Bu əlavə xərçdir bu. Bunu saxlayış edirlər Ermənlilərə. Bilirsiniz, bu təslim olmayıb. Bəyəx dedim yenə yəni qayıtdım həmin ki fikirlərimi. Ermənı məğlub olub, təslim olmayıb. Və heç bir mən Erməni saytlarına da baxıram. Rusiya bunu demir, kapitulyasiya sözünü demir. Onu biz deyilik kapitulyasiya. Deməli, Rusiya deyir ki, Peremiriya, Ermənistan dey parajeniya, biz deyik kapitulyasiya. Bunu bir söz olmalıdı. Biz nə etmişik? Nəyi əldə etmişik? Mən yenə qayıdıram əvvəlki fikirlərimə. Bilirsiz, mənim ərazim 1988-ci ildə 86 min kvadrat kilometr idi. Və 86 min kvadrat kilometrinin daxilində 4.4000 kvadrat kilometr Dağlıq Qarabağ yerləşirdi. İndi hal-hazırda və Ermənistan da üzr istəyirəm, Ermənistan da bu Dağlıq Qarabağ iddiası idi. Ermənistan bu Dağlıq Qarabağ iddiası idi. Amma əlavə olaraq 7 rayon aldı. 5 üstə gəl, 7. Biz amma hər çıxışımızda deyildi ki, 5 üstə gəl, 2, 5 üstə gəl, 2, 7. O nədir məhtə? Niyə birbaşa biz 12 demirik? Hər yerdə bütün mübahisələr, bütün çıxışlar 5 üstə gəl, 2. Deməli belə çıxdı ki, 5 üstə gəl. neçə neçə mən almışam, onu dəqiq bilmirəm. Amma Xankəndi, Xocavənd, Xocalı, Ağdərə uşanı çıxma şərti ilə. Şu da anklavdır. Əlahiddə durur. Bu hələ ermənilər yaşayırlar burda. Hələ mən ora gedə bilmirəm. Amma uşanı almışam. Əvəzində nə verəsəm onu bilmirəm. Bunu açıq-aydın deyən yoxdur bizə. Mənə bu lazımdır ki, mən sərhədlərin bərpa olunsun. 86 m2 kilometrəm özümə qayıtsın mənim. Bilirsiniz, bizim çıxır siyasetçilərdən mən danışdım. Bizim siyasetçilər çıxdılar. Müharibənd qələbəni faizlə ölçürlər. 70% faiz qələbə qazandıq, 80% qələbə qazandıq. Qələbə faizlə ölçülmür. Qələbə bəyəxd dedim ki, konkret olmalıdır. Mən haranı almışam? Hara mənimkidir? Və nəyə görə Ermənistanda bir Azərbaycan yaşamadığı halda mənim ərazimə nə qədər erməni qaydır gəlir? Yoxsa da ermən niyə qo olmamışdı? Bir də təzədən çağırıram bir də. Və nəyə görə həmin o sərhəddə durur rus ordusu? Nəyə görə mənim səratçilərim yoxdur orada? Bilirsiniz, bu milli faciədir, mən belə deyirəm. Bu milli faciədir. Başqa ad qoya bilmirəm buna mən. Ondan başqa deyilsə sülh məramlı. Mənə sübut eləyin görüm sülh məramlıdır, yoxsa işğal məramlıdır. Onu da fərqlə qura bilmirsiniz. Bilirsiniz, bu ssenari çox zəyifdir. Qeyripeşəkarlar tərəfindən çəkilib, yazılıb. Bilirsiniz, əsərdə belə bir şey gəlir, drama əsərində, ssenaridə əvvəl gəlir xətt sujet anahat, ondan sonra konflikt, razvyska, kulminatsiya. Biz kulminasiyadan başlığı geriyə aşağı. Çünki qeyripeşəkarcasına bu ssenari yazılıb. Kim hardan başlamalıdır, harda bitirməlidir. Bunu da düzgün fərqli baş yazmamısan. Baxaq da bilmirik ki, nəyi vermişik, nəyi almışıq. Təsəvvür elin ki, deyirlər ki, sülh məramlı. Əvəllər mən deyirəm işğal məramlı. Çünki özüm də vaxtında bu işğal məramlının içində olmuşam. Bunu hamı bilir artıq. Əfqanistanda qayıdır məvqe fikirlərimə. Əgər o yerdəki mənim bayrağım yoxdur, bayrağım dalğalanmır. Deməli işğal olunub. Təsəvvür eləyin ki, orada açılıb Rusiyanın bayrağı, Ermənistanın Cındır bayrağı, bir də o dağlıq Qarabağın özlərinin bir ermənlərin bir Kərpiz oxşun Cındır əskiləri bu asılıb. Əgər bu sülh məramlıdısə, sülh məramının bayrağı ayrı rəngdə olur. Ay mənim millətim qulaq asın, sülh məramlının bayrağı ayrı rəngdə olur. Çox da deyirlər. Sülmərəmlə bayraq olur göy rəngində. BMT-nin bayrağı olur göy rəngində. Orda xəritə olur. Dünya xəritəsi. Yəni qlobus formasında belə də. Amma Rusiyanın sülmərəmlə sülmərəmlə deyirsə, orda göy rəngində olur. Orda yazılır MS hərfi. Hansı ki, əskərlərin qolunda var MS hərfi. Mirətovskiy silə. Mən bilə bilmirəm. Nəyə görə o həmən göy bayraq dalğalanır, mə rusun bayrağı dalğalanır. Deməli, işğal eləməsən mənim ərazimi. Bu bir. İkincisi. Əgər bu həqiqətən sülh məramlıdsa, bura spes stans göndərirlər. Bunlar birsöz boydan hündür olmalıydılar. Bir fikir verim bunlara. Boydan gödəktdilər, o qədər hündür deyillər. Bir də hərdən bir ötəri bulan xüsusiyyətlərini göstərirlər. Bula qaraqaşdılar, qara, qara gözdlər belə, belə çıxır. Mən belə birkisini belə almışam. Mən hər dən bilirəm, bunlar Ermənidlə və ya uxt Erməni deyillər. Mən hər dən bilirəm. Və ya uxt da mənim əskirlərim bunları bir-bir içəri buraxmalı idi, çərədə durub. Əgər Laçını həqiqətən almışamsa, Usad yerin bəs sizə mənə diktovka elədin, diktə elədin. Mən yoxulmalıyam deyəm, kim gəlir, kim gedir. Bunu təqdimmalı idilər. Mən belə başa düşürəm ki, Nəzməddin Saduxova. Biz Nəzməddindən öz etirazımızı dəftərlərlə bildirdik. Bir dəfə yox, 5 dəfə yox, 10 dəfə yox. Mən nəhayət Putin deyir ki, o Nəzməddini götürürəm, yerinə ayrı Nəzməddini göndərərəm mən sizə. Və başqa Nəzməddini göndərirəm. Bizə nə fərqi var? O Nəzməddin olmasın, bu Nəzməddin olsun. Nəzməddin Nəzməddindir də. Üz rusdan farsların bir sözü var. Deyir, "Xər həmin xər əs" çulək digərəs. Oturmuşdu nə etmədiyim. Buna apardı, bunu, bunu gətirdi onun yerinə. Və təsəvvür ikinci bir məsələ. Hindi gələn bu Avrustan Muradovdur yoxsa Rusdan Muradovdur, onu bilə bilmirəm. Mən onu yoxlamamışam. Bir ölkəyə bir hərbçi gələndə və yaxud da bir səfir gələndə buna aqreman göndərdilər. Mənim təhlükəsidir, bunu yoxulmalıdır görüm bu kimdir, nəcidir, kimə xidmət ediyəsidir. Və bu da keçə gündüz Arayik Arustunyanla gecə gündüz düzürüşdürəm ifadəmir görə dodaqda dodaq öpüşür. Bunların eş məhəbbəti artıq mən şübhəyə salıb. Bunlarda hardan da belə məhəbbət bir-birlərinə. Gecə gündüz bir yerdədirlər. Amma bu qanuna görə ustad var da, sizin deməyiniz də doğrudur, düşünən beyinlər var. Bu mənim ərazimə gələndə, deməli Arustan Muradov, o gəlməli idi, Zakir Həsənovla görüşməli idi. Amma görüşmədi. Handan hana gəldi? Təbii ki, də mətbuat yazır ki Rüstəm Muradov, yox üzr istəyirəm, Zakir Həsenov Rüstəm Muradovla görüşdü. Deməli bu buna yaxın gəlib. Bilirsiniz, bu cümlə quranda da düzgün qurmaq lazımdır. Zakir Həsenov Rüstəm Muradovla görüşüb deyəndə birinci mənimkini adı çəkilirsə, də mənimkindən olub təşəbbüs bununla görüşmək. Bular hamısı çaлpaçıq məsələlərdir. Qarışıq məsələlərdir. Mən bilmirəm. Hani mə arazım bitir, harda başlayır, harda bitir? 86 min kvadrat kilometr özümə qaytmalıdı mənim. Və mənim ərazimdə erməni olmalı deyil. Əgər bir erməni olsa, gələcək nəslər üçün, bizim nəvələrimiz üçün bu problemdir. Həm də ondan da başqa, bilirsiniz, 20 yanvar hadisələrini gətirin gözünüzə. Mən boş yerə demədim o askerlərin boydan gödəkdilər, qaraqaşdılar. Nəyə görə mən dedim? 20 yanvar hadisəsi 90-cı illərdə o zaman mən Şəhər Partiya Komitəsində işləyirdim. Təsəvvür elyin ki, deməli biz getmişdik. Bu askerlərdən bəzilərini görürdük. Saqqallı, üzü tüklü, danışıqlar, rusca danışıqları, ləhcə ilə danışıqları. O zaman biz demişdik ki, bizim öz mətbuatımız yazmışdı bunu. O zaman ki Komunist qəzeti, Bakı qəzeti, Gəncələr qəzeti bu yazmışdı ki, Bunlar hamısı Krasnodardan, Rostovdan gələn ermənilərdirlər. Bu bildik. Sonra getdilər yerinə gəldi ayrılar. Və mənim deputatlardan nəyə görə etiraz bildirmədilər? Nəyə görə məni deputatlardan səsdən çıxartmırlar? Bu gələn kimlərdirlər? Nəyə görə bunlar gəliblər? Və nəyə görə onların sayı artır? Bunu deyən yoxdur. Mənim deputatlarda nəyə lazımdır otururlar orada? Biz bizim maaşımızı, bizim pulumuzu alırlar onlar. Nəyə görə? Bəli. Rus gəldi mənə 20 yanvarda qırdı, getdim. Sonra gəldi Xocalı. Dedilər 366-cı, Allahi Rus ordusu belə gəldi, falan şey belə getdi. Yenə Rus. Mən Rusa qarşı istərsən bizdə nifrət var. Yenə Rus gəlib sülh məramlı adı ilə. Bu nə zaman bir qutarıcı o Rus məsələsindən? Nə zaman mənim öz ərazimdə özüm ağalıq eləyəsiyəm? Əskərlərin də belə özünü harın aparması. Bu gün xəritə cızırlar. Hətta təsəvvür eliyin ki Nijə deyəllər bir Duma deputatı da deyib, deyib ki, əgər rus əskirlərinin başının bülf əskiyolsa, Azərbaycan cavab verməlidir buna. Təsəvvür edin ki, bu bilinmir ki, mənim orada əskirlərindən də baxırlar bunlara ki, biz nəciyik burada? Axı biz döyüşmüşük, e vələ şəhid vermişik, flanqda şəhid vermişik. Bilirsiniz, sentyabra qədər hadisələri mən deyim, bir qədər izahat gətirəm sizə. Söhbət ondan gedir ki, Deməli Paşinyan tam Rusiyanın kontrolundan çıxmışdı. Üzün qərbə tutmuşdu. Və Paşinyanın da reytinqi gündən-günü artırdı Erməni xalqının arasında ki, biz artıq Ruslan qutarırdıq. Erməniyə nə lazım idisə, mən dəfələrlə bunu demişəm. Artıq alıb oturmuşdu. Rus Erməniyə lazım deyildi. Erməni həmişə Rusa lazım olub. Çünki özün ərasi yox idi. Biz necə deyirlər, yarım vahşi bir millətdir Ermənlər. Millət də deyildi, sənət də partiyadadır. Məndən torpaq ala ala rus, məni qızıqlandıra qızıqlandıran, Ermənni millət eləyə saldı millətlər arasına. Kişi olmayan yerdə kişi elib saldı bunu ikilər arasına. Buna torpaq verdi. Dəfərlərim demişəm, yenə deyirəm, yaddan çıxartmayın. Bunu yaddan çıxartmağa çalışırlar. Əvvəl bunun ərazisi məndən aldılar oldu 900.000 kvadrat kilometr, sonra 14.000 kvadrat kilometr, sonra 22, sonra 29. Sonra Qarabağı da alıb oturmuşdu başlığı bütünlüyü olurdu bu ərazisi 35-36.000 kvadrat kilometr. Tapdım indi mənə bu kifayətdir. Daha mənə lazım deyil, Rus. Uzun qərbə tutmuşdu. Və birdən-birə Putin buna qulaq burması vermək istədi. O qulaq burmasını da verdi mənim əlimdən. Bizim millətin əlindən qulaq burması verdi buna. Dedi ki, yəni hər zaman mən səni yerində ottura bilərəm. Amma təsəvvür elə ki, Putin də otururdu və deyirdi ki, Azərbaycan suveren ölkədir, amma o ilə qarşıya bilmərəm və Ermənistan məni bombalayırdı. Bərdəni, Tərtəri, gənc Gəncənin digər yerləri səsmi çıxartmırdı mən. Deyə bilmirdim, "Ay rusax, bu silahı sən verirsən buna." Ağac silahı rus verdi. Həmin o silahla Erməni anı tətikət çəkib. Rusun silahı ilə məni öldürüb. Deməli belə çıxır ki, rus mənə rus məni məhv elib, rus məni öldürüb. Rusun silahı ilə məni öldürüblər. Və bunun üstündən müharibə qurtarır. Heç Ermənistan nə Lavrovu çağırmır, nə Kalantaryanı, şey üzr istəyirəm, Şoyqunu çağırmır. Bunlar ikisi də gəlirlər Ermənistana. Bir əsas detaldır. Fikir verin. Bunlar gəlirlər və bunları heç kim qarşılamır aeroportda. Bunları qarşılayır Rus səfirliyinin əməkdaşları. İki təsəvvür edin ki, hökumət üzvü gəlib. Bunlar gəlib düşürlər. Hətta Paşinyan bunlar qapağızına gözlədir. Hər ikisinin. O Paşinyan o Lavrov gözləyir ki, hansı ki status cəhətdə mənimki parlamentimin sədri ondan artıqdır. Mənim parlamentimin sədri yəni bunu gözləmişdi qapı arxasından. Lavrova. Qəraz Lavrov gəlir, üzü üstən Paşinyan gəlir, oturublar Lavrovdur, Şoyqudur, isplana saymaz yana, görüş bayrağını da asmır. Cəsarətə baxın. Bayrağı da asmır bu. Məndə belə cəsarət yoxdur. Mən səsimi çıxarda bilmərəm, deyə bilmərəm. Qərib oturur, şoyq oturu mülkü geyimdə. Şoyq oturu mülkü geyimdə. Təsəvvür edirsiniz? Oturur, danışır paşinyan da bunları çox soyuq üzlərinə baxmırdı. Laqeyd bunlarla danışırdı. Ordan çıxdılar və təyyarəyə mindilər. 1 saatlıq yoldu Yerivandan Bakıya təyyarə ilə. İngilər artıq Azərbaycana. Şoyqu burada əynini dəyişir, geyinir hərbi forma gəlir bizimklərlə görüşür. İndi mən sizə bir məsləhət çəkməyisəm tarixə qaydıram. Yunanistanın baş naziri gəlir Türkiyəyə. Bu olub təxminən 34-35-ci illərdə. Səhv eləyə bilərəm, dəqiqləşdirmək lazımdır. Deməli gəlir və deyir ki, söhbət əsasında çox mehriban və gözəl səfər olur, danışıq əsasında Həmen Yunanistanın baş naziri deyir ki, Atatürkə. Flan ada, köpürdə olan ada, mən mənə daha yaxındır. Onu bizə qaytarın, bizə verin. O vaxtdan bizim adalarımız olub. Atatürk deyir ki, nə dedin? Xahiş edirəm bir də dinləm. Bu deyir ki, flan ada bizə daha yaxındır. Nəyinki sizə? O adanı xahiş edirəm bizə qaytarın. Dedi bir də gözləyəcəyəm bu saat. Atatürk çəkilir öz otağına, obro otağa. Hərbi formanı geyinir və qaydırdı. İndi eşidəram sənə. Sən nə haran istirdim məndən? Dedi ki, artıq eşidəcəyin cavabı aldım sizdən. Söhbət qısalır bununla. Sən gəlməsən hərbi formalı, sən kimisən axı? Şoyğu kimdir ki, ki mənim ölkəmə gəlir hərbi formada. Bunu heç vaxtdan çıxartmayın. Təsəvvür edin ki, Ermənistanla belə danışa bilmirlər. Çünki bütün Ermənistanla bizim aramızda olan nifaqı həmişə Rusiya olub və Ermənistan Rusiyaya lazımdır. Rusiyaya lazımdır. Və mən sizə bir söz də deyim ki, bu bizim birgə yaşamağımız qeyri-mümkündür Ermənlərlə. Heçsə məm olmayıb və olmayasıdır. Və bu saat Ermənlərk axını var, qəlblər. Bizdə 5 rayon idi. Şuşa. Hələ bilmirəm Şuşa-nın əvəzində Ermənlər bizdən harana ala sıdılar. 4 rayon da saxlıb özlərində. Ağdərədə, Xocalıdı, Xocalıdı, Ağdərədə. Bu bunlardadır. Şuşa bizdədir. Şu anklav kimi qalıb. Şuşa bəlkə özümüzdə qalsın, bəlkə Şuşanın yerinə sövdələşmə getdi. Ona görə mən deyirəm ki, konkret heç kiməşə demir. Mənə konkretik lazımdır. Qələbədə natamamlıq olmur. Və o siyasətçilər ki, çıxıb deyirlər ki, qələbəmiz tamdır, şəksizdir. Bu bəs ona oxşadı. Vaxtında mən universitetdə oxuyanda belə bir dərs var idi. Ramiz Mehdiyev ondan müdafiə eliyib. Elmi kommunizm. Sosializmin tam qələbəsi, qəti qələbəsi. Hələ mən bunu necə deyirlər bu sözün bəlağından düşmüşdüm. Dövlət imtahanında aşağı qiymət almışdım. Təsəvvür edin ki, sosializmin tam qələbəsi, qəti qələbəsi. İndi mənim hansı qələbə, hansı ərazi mənimkidir? Onu xahişim xəritənin cızsından verilsin də. Rusiyanın xəritəsini yox, mənim özüm xəritə çəkim və çıxışımı nənə nə, yükləşdirmək istəyirəm. Nə qədər ki Ermənistandan axım var, mənim ərazimən. Və nə qədər ki Rus ordusu ordadır. Necə eləməyik bu yaxınlarda çıxışın ordan. Ordan çıxa bilərsiniz. Bir siz nə bir dəfə demişəm yenə təkrarlayıram. Nəysə pəhane eləyib çıxa bilər ki, mə adam küzmən istəmirsiniz. Mən gedirəm. Çıxa bilər və gətirdiyi silahları 304 artıq. Bəlkə də daha qat-qat çoxdur. Hamsını Ermənistanın qoyasıdan. Yekunlaşdırıb deyirəm. Qələbə tam olmalıdır. Deyəcəklərəm bu qədər.